Bugün sizə bir amansız oğru haqqında danışmaq istəyirəm. Bir an olsun belə özümüzdən kənara qoya bilmədiyimiz cib telefonları zamanımızı, enerjimizi, münasibətlərimizi, səmimi əlaqələrimizi oğurladı. Qohumlarla, qonşularla, dostlarla bir yerə yığışıb milli adətlər, milli oyunlar, bir yerdə mehriban keçən günlərimizi, unudulmaz günlərimizi oğurladı. Biz onu evlərimizə gətirdik, o isə ailələrimizi dağıtdı. Hər dağılmış ailədə böyüyən bir uşağın üzündəki gülüşü oğurladı. Biz onun ekranına dalıb virtual gülüb kədərlənən vaxtı o bizim üzümüzdəki real gülüşümüzü oğurladı. Uzaqları yaxınlaşdırıb, yaxınları bir-birindən çox uzaq saldı. Allahım, qaytar bizə o telefonsuz günlərimizi, o səmimi, gözəl günlərimizi.